Salam hər kəsə. Telegram kanalımızda paylaşılan super proqramda bildiyiniz kimi proqram və saytlar toplusu var. Bu videoda istərdim sizlərə həmin bölmələrdən bir haqqında ətraflı məlumat verim. Bu videoya like gəlsə, digər bölmələr barəsində də sizlərə ətraflı məlumat verəcəm. Hal-hazırda sizlərə bir bölmə barəsində məlumat verim. Bu bölmə vasitəsilə sizlər qarşı tərəfin hansı ölkədə olduğunu, IP adresini, telefon modelini, Android versiyasını, sayta daxil olduğu internet browseri və işlətdiyi provider və operatoru öyrənə bilərsiniz. Video devam etmədən öncə nəzərinizə çatdırım ki, bu üsulla sizlər qarşı tərəfin konumunun harada olduğunu öyrənə bilərsiniz. Əgər bu barədə video istəyirsinizsə ətraflı, onda bu videonu bəyənin və dostlarınızla paylaşın. Daxil olursunuz internet browserinə, hər hansı birinə və gördüyünüz bu saytı yazırsınız, linki yerləşdirəcəm. Sonra isə bizə hər hansı bir Google'dan şəkil lazımdır. Maraqlı bir şəkil olsun ki, qarşı tərəfin fikrini həmin şəkilə yönəltsin. Gördüyünüz kimi belə bir şəkil və yuxarıda sağ tərəfdə paylaşım işarəsi var. Üzərinə klik edirsiniz. Sonra isə linki kopyalama bölməsindən istifadə edərək kopyalayırsınız. Qayıdaq indən həmin sayta, həmin bu linki bura əlavə edirik və buradan create bölməsindən istifadə edərək sonra isə burada razılaşıb ayıqırı bölməsini seçirik. Gördüyünüz kimi səhifədə həm orijinal link var, həm də ki yeni link var. Bizim yaratdığımız link, hansı ki bu linkdir, bizə lazım olacaq. Buradan domeni dəyişmək olar. Burada Grabify yazılıb. Gəlin domeni dəyişək, başqa bir yazı orada olsun. Gördüyünüz kimi yuxarıda Lovebird belə bir domen var. Gəlin bunu seçək. Və həmin bu linki kopyalamağımız lazımdır. Gəlin kopyalayaq. Daxil olaq WhatsApp-a. Qarşı tərəfə həmin bu linki göndərək. Burada WhatsApp da ola bilər, digər messengerlər də ola bilər. Bir qədər gözləmək lazımdır ki, tam olaraq şəkil açılsın və şəkil görə bilsinlər. Belə də göndərmək olar. Link kimi göndərdik və gəlin daxil olaq həmin bu linkə. Gördüyünüz kimi adi bir şəkil açdı və baxdı. İndi isə qayıdaq biz bu səhifəyə. Gəlin ilk öncə buradan tracking kodu kopyalayaq. Ola bilər səhifə yenilənən zaman bitə bilər. Gəlin səhifəni yeniləyək. Və bir qədər gözləyək və aşağıda gördüyünüz kimi bölmə açıldı. Hidebots bölməsini yenidən bağlayaq. Bizə lazım olmayan bölmədir və gördüyünüz kimi bu linkə daxil olan bütün məlumatlar artıq burada yerləşir. Burada gördüyünüz kimi IP adresləri var, bir çox məlumatlar var və burada hansı tam olaraq hər hansı bir cihaz haqqında məlumat almaq istəyirsinizsə, burada swipe edirsiniz sola tərəf, gördüyünüz kimi more info yazılıb, bu bölməyə daxil olub. Siz device haqqında bir çox məlumatları əldə edə bilərsiniz. Gördüyünüz kimi telefon modelinə kimi, IP adresinə kimi və bir çox məlumat, hətta telefonda hansı dildədir, o barədə məlumat var və bu məlumatları rahat şəkildə əldə edə bilərsiniz. Az öncə biz burada tracking code deyilən bölməni kopyalamışdıq. Əgər siz səhifən bu proqramdan çıxsanız və yaxud səhifədən çıxsanız, gördüyünüz bu tracking kodu bura yazmaqla, tracking code bölməsini axtarış etməklə rahat şəkildə yenidən həmin linkə qayıda bilərsiniz. Budur dostlar, sizlərə verəcəyim məlumatlar bu qədər. Video sizlərə faydalı oldusa, videonu bəyənməyi və kanala abunə olmağı unutmayın.